YouTube kanalımıza abone olun. Oktyabrın 4-ünü olan hava prognozu açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-16, gündüz 19-22. Bakıda gecə 14-16, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 70-80% olacaq. Abşeron yarımadasında rütubətli hava şəraiti gözlənilir ki, bu da meteo həssas insanlar üçün nisbətən əlverişsizdir. Daha etraflı xəbərdə.